58 nömrəli test tapşırığının izahına baxaq. Bizdən aşağıdakı fikirlərdən hansı doğrudur deyə soruşulur. A variantı: informasiyanın əsas ölçü vahidi bitdir. Bu fikir yanlışdır. Çünki informasiyanın əsas ölçü vahidi bit yox, byte hesab olunur. B variantı: göstərici tip verilənlərdən proqramlaşdırılmış yaddaş ünvanları ilə işləmək üçün istifadə olunur. Bu bizim doğru cavabımızdır. Bu fikir doğrudur. Gəlin digər variantları da analiz eləyək. C variantında məntiqi tip verilənlərdə qiymət sözlərlə və ya simvollarla ifadə olunur. Bu fikir yanlışdır. Məntiqi tip verilənlərdə qiymət məntiqi kəmiyyətlərlə, yəni 0, 1, hə, yox və ya true, false-la ifadə olunur. D variantında yazıb: verilən qəbul olunmuş siqnal, informasiya isə qeydə alınmış siqnaldır. Bu fikir yanlışdır. Çünki verilən qəbul olunmuş yox, qeydə alınmış siqnaldır. İnformasiya isə əksinə qeydə alınmış yox, qəbul olunmuş siqnaldır. Yəni burada bir-birlərinin tərsi yazılıb, ona görə də doğru hesab olunmur. Y variantına baxaq. İnformatika elminin 4 əsas tərkib hissəsi var: hardware, software, freeware, brainware. Bu fikir yanlışdır. 4 əsas tərkib hissəsi yox, 3 əsas tərkib hissəsi var: hardware, software və brainware. Burada freeware olduğuna görə bu variant yanlış hesab olunur. Freeware biz proqram təminatı bölməsində keçəcəyik. Proqram təminatına aid bir termindir. Freeware dedikdə istifadəsi pulsuz olan proqram təminatları nəzərdə tutulur. Beləliklə, burada yalnız bir fikir doğrudur, o da B variantı.